Sizə vurma imkan verməmək lazımdır və Yankovic topu uzaqlaşdırır və Şeyda ilə qarşı qayda bozuntusu. Burada artıq Qurban Qurbanova rəqibə futbolçusu etiraz edir. Bir qədər sakitləşməlidir sürkonçu Alici bu. Qurbanov öz texniki personalını, öz futbolçularını sakitləşdirir, öz köməkçilərini sakitləşdirir. Alici idi bu, Qurban Qurbanova etiraz edən. Aydın Rüstemov indi Qarabağın tərcüməsi Alman dilində ala bilir, yaxınlaşdı Frankfurt-a və dedi ki, sizin futbolçu əlbəttə ki, hörmətsiz idi. Yəni rəqibin baş məşqçisinə qarşı belə hərəkət etmək doğru deyil və Qarabağın futbolçularının biz nə vaxtsa belə etdiyini şahid olmamışıq. İstər Avrokubok maçlarında, istərsə də Azərbaycan çempionatının özündə.